uşaqlar? Bəli. Vaxt gəldi və də yetişdi və bütün uşaqların həyəcanla gözlədiyi dostlar verilişi ekranlarınıza konaq oldu. Bilirəm ki, siz bizi səbirsizliklə gözləyirsiniz. Bugün də çox maraqlı olacaq. Çünki bugün həm oyunlar olacaq, həm də uşaqlara aid maraqlı mövzulardan söhbət edəcək. Uşaqlar, xoş gəlmişsiniz. Sağ olun. Başlayaq elə bu dostumuzdan. Buyurun, bir-bir özünüzü təqdim edin, sonra söhbət edərik. Salam, mənim adım Qəhrəmani İbrahimdir. 2 nömrəm tar orta məktəbdə, 4-cü sinifdə oxuyuram, mən böyüyəndə müəllim olmaq istəyirəm. Salam, mənim adım Aydan Zamanlı. 42 nömrəli tam orta məktəbdə, 4-cü sinifdə oxuyuram. Mən böyüyəndə baş həkim olmaq istəyirəm. Salam, mənim adım Mülkin Həmzəyevdir. Mən 42 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdiyəm. Mən böyüyəndə baş həkim olmaq istəyirəm. Salam, mənim adım Ağayevan Mədinədir. Mən 42 nömrəli tam orta məktəbin 4-cü sinifində oxuyuram. Mən böyüyəndə həkim olmaq istəyirəm. Ayıldız komandası, buyurun, siz də özünüzü təqdim edin. Mənim adım Həqiqi Rəhimdir, 42 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdiyəm. Mən yekələndə müəllim olmaq istəyirəm. Salam, mənim adım Aysu Bağırovadır. Mən 42 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdiyəm. Mən böyüyəndə müəllim olmaq istəyirəm. Salam, mənim adım Nihat Əhmədovdur. Mən 42 nömrəli tam orta məktəbin 4-cü sinifində oxuyuram. Mən böyüyəndə polis olmaq istəyirəm. Mənim adım Əliyeva Gülçindir. Mən 42 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi. Mən içəndə həkim olmaq istəyirəm. Hə, uşaqlar, belə bir sual ilə qarşılaşmışam. Müxtəlif fikirlər gəldi ağlıma. İstərdim sizinlə də paylaşım, həm də fikirlərinizi alım. Sizin fikrinizcə uşaqları cəzalandırmaq lazımdırmı? İstərdim hər biriniz bir uşaq olaraq öz fikrinizi bildirəsiniz. Şəxsən mənim fikrimcə, uşağın cəzalandırılması onun psixi inkişafına mənfi təsir edir. Həm də onu daha da aqressiv edir. Bəs siz nə düşünürsünüz? Bir uşaq əgər səhv bir şey elədirsə, onun döyməyin əksində onu başa salmalıyıq. Əgər o başa düşməzsə, ona yüngül bir dənə cəza verməliyik. Mənim fikrim uşağı cəzalandırmaq deyil, onu başa salmaq lazımdır. Bəs deyin görüm, uşağı cəza ilə əyləncədən məhrum etmək nə dərəcədə düzgündür? Belə cəza uşaqları məhz edə bilər. Həm uşaq sevdiyi məşğuliyyətə marağını itirər, həm də qəlbində böyüklərə qarşı inciklik yaranır. Bəs sizin fikrinizcə oyun nədir? Yəni oyunun uşaqların həyatında rolu. Oyun uşaqların zehni və fiziki fəaliyyətini artırır. Bəzi zamanlarda diqqət tələb edir və uşaqların sosiallaşmasına şərait yaradır və beyni aktivləşdirir. Oyun oynayarkən sevinç və həyəcan yaranır. Afərin uşaqlar, suallarımı gözəl cavablandırdınız. Bəs bütün bunları siz hardan öyrənmişsiniz? Bütün bunları bizə müəllimlərimiz öyrədib. Çünki biz oxumağı çox sevirik və təbii ki, burada məktəbimizin və müəllimimizin rolu böyükdür. Afərin sizə. Nəysə, məncə bu qədər söhbət bəsdir. Mən suallarımı, cavablarımı artıqlaması ilə aldım. İndi isə istərdim keçək bura əsl gəl səbəbimizə. Yəni, yarışlara. Suallarımı gözəl cavablandırdınız. Gerək oyunların öhdəsinə necə gələcəksiniz? Beləliklə, oyun zamanı. Dostlar, gördüyünüz kimi bir gəmimiz var. Və bu gəmi çox dənizlə fəth edib bizə bir-birinə ləzzətli, tatlı, hər birinə 2 ədəd olmaqla 24 meyvə tərəfəzlər gətirib. Ancaq bu meyvə tərəfəzlər dağılıb, hər osu bir tərəfə düşüb. Və sinişiniz onların yerini müəyyənləşdirməkdir. Yəni, hər iki tayında harda olmağını diqqətlə baxırsınız və sonra mən meyvə tərəvəzlərinin üzlərini çevirəm. Siz isə hər iki tayında eyni anda tapmalı və açmalısınız. Siz oyunu yerinə yetirəndə mən vaxtı hesablayacağım.
hansı komandadan olan dostumuz bu oyunu tez vaxtı yerinə yetirə bilsə, komandasına 30 xal qazandıracaq. Hazırsınızsa başlayaq. Bəli. Elə isə bu oyunumuzun iştirakçıları buyursun buraya. Gəlin yanıma. Gəlin. Sən də gəl. Gəl yanıma da. Hə, aranızdan ilk kim başlayacaq? Sən. Onda ilk kim başlayacaqsa lövhəyə, digər dostunsa üzünü əks tərəfə çevirməlidir. Bax belə. Uşaqlar, baxın ora baxmasın. Sən isə diqqətin burada olsun. Levellərə diqqətlə bax və komandana xal qazandırmağa çalış. Bu sözüm digər komandaya da aiddir. Çünki hər ikinizin də xal qazanmasını istəyirəm. Hə, beləliklə, hazır ol. Gəlin birlikdə deyək. Başladık! Baxdım. İndi mən onların üzərini əks tərəfə çevirirəm. Hər ikisini də üzünü çevir. Banan. Tez-tez vaxtı hesablayıram, vaxt gedir. Aha, banan da bildik, gözəl. Gəl, köməyəyim. Qarpız. Bu oyun çox diqqət tələb edən oyundur və əgər bir az diqqətli olsan, meyvələri asanlıqla taparsın. Aha, kökü də bildik. Dedim axı. Bəzi meyvə tərəvəzlərinin üzərini çevirib yerdən açanda artıq hər iki tanədə harada olduğunu bilirsən. Almanı bildik, gözəl. Bunu neçə tay tapıbsan, gəl sayaq. 1, 2, 3, hayvan. Qarpızı sonuncu birlik ancaq pişdir. Ged otur. Dostum, sənin növbəndir. Gəl. Meyvə tərəvəzlərə diqqətlə bax. Sənin işin hər iki tayını da eyni anda tapmaqdır. Eyni anda tapmadıqda hər ikisini də üzünü çevirib yenidən açmalısın. Diqqətlə bax. Önəndə baxın. Meyvə tərəvəzlər deymişkən, sən tərəvəz xoşlayırsan, dostum. Tərəvəzlər çox xeyirlidir, ancaq uşaqların çoxu tərəvəz bəyənir. Çiyələk, banan, gilas. Elə isə deyirəm, görüm, alma tərəvəzdir, yoxsa meyvə? Meyvə. Meyvə, gözəl, bəs kök? Tərəvəz. Tərəvəz, gözəl. Aha, hazırsan? Başla. Biber, gözəl. Sənin əvvəlki dostumuz badımcanla başlamışdı. Badımcan. Sən deyəsən badımcanı ikinci tapmaqsın. Ay, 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 hər ikisində üzünü çevir. İndi deyəsən.
şey elə. Vaxt gedir, vaxt gedir. Biz gəl doğmalısan. Şey elə ki, bildik. Aha. Heyvan bildik. Artıq sən 1, 2, 3. 3 say tapırsan. Qarpızı bildik. Artıq 4 say. Pomidor, pomidor bildik. Gözəl. Alma. Alma bildik. Ay, yüreğim tez alma istedi. Gel. Aha, kök. Kökün de bunu gözünü çevir. Çevir. Tak, kök, güzel. Aha. Aha. Üzüm, güzel. Aha, biber, gözəl. Və. Əla, təbrik edirəm dostum. Buyur, otur. Gəlin, mən də əyləşim. Beləliklə, birinci oyunda Günəş komandası. Bu oyunun 3 dəqiqə 30 saniyə. Ay, Duz komandası isə... Dostlar, elə mənə həyəcanla baxır. Ayıldız komandası isə... Ayıl! Sevmək sərbəstdir, sevmək sərbəstdir. Ay! Ayıl, bax, mən də heyecanlandım. Ayıldız komandası isə bu oyunu 3 dəqiqəyə yerinə yetirdi. Bu da o deməkdir ki, bu oyunda Ayıldız komandası qalib gəldi. Təbrik edirəm, dostlar! Bilirsiniz, digər komandamız da məyus olmasın. Onlar da bu oyunun öhdəsindən gözəl gəldilər. Siz də 3 dəqiqəyə yerinə yetirdiniz. Demək olar ki, vaxtlar arasında elə böyük də fərq yoxdur. Odur ki, məyus olmayın. Hər iki komandamızı da təbrik edirəm və keçi doluram ikinci oyunumda. İp atlama tək və ya qrup halında oynanıla bilən bir idman növüdür. Adəsən qızlar belə oynayırlar. Qrup halında oynayanda komandadan iki nəfər qarşı-qarşıya tutub, hərə ipin bir ucundan tutur və eyni istiqamətə doğru böyük çevrə meydana gətirəcək şəkildə ipi çevirərlər. Digər oyunçular isə tək-tək və ya 2-2 ipin orta qismində keçərlər və ip əyaqlarına yaxınlaşdıqda üzərindən atılır. İp əyağına ilişən oyunçular yanarlar və ipi çevirən oyunçularla yerlərini dəyişdirərlər. Bugün isə tək-tək oynayacaqsınız. 3 dəqiqə vaxt ərzində kim daha çox ip atlasa sayacaq. Həmin komandada qalib gələcək. Həm də komandasına düz. Necə? Həm də komandasına düz 50 xal qazandıracaq. Düzdür, yorulacaqsınız. Ancaq sonunda 50 xal qazanmaq var. Odur ki, bu oyunu oynayacaq dostlarımız gəlsin yanına. Əgər hazırsınızsa başlayaq. Elə isə gəlin birlikdə sayaq. 5, 4, 3, 2, 1, başla!
komandasının olan dostumuz 83 defayı patladı. Ay Yıldız komandasının olan dostumuz ise 48. Bu da o demektir ki bu oyunda Güneş komandası galip geldi. Tebrik ederim dostlar. Buyurun eğleşin. Ay isterdim ki her zaman komandalarımız beraber hal kazansınlar. Ancak ne eylemek olur? Bu bir oyundur. Bilirsiniz dostlar. Gelin keyfimizi bozmayak. Olabilsin ki diğer oyunda da sizin komanda galip geldi. Bunu bilmek için geçiş alıram 3. oyunumuza. 3. oyunumuz futbol oyunudur. Bu oyunu oynayacak dostlarımız buyursun buraya. Ooo diyesem bu sefer kızlar da üzerini sınamak isteyecek. Ne diyelim ki? Çok meraklı olacak. Deməli uşaqlar, hər ikiniz də qapıdan 10 top keçirməlisiniz. Bir dəfə sən, bir dəfə də sən. 10 top atana qədər oyun davam edəcək. Bir topa görə 10, toplamda isə 100 xal qazanacaqsınız. Hə, buyurun bu toplarınız. Bu sənin. Sən get, dur qapıda. Bəli, qoy. Hə, uşaqlar. Hazırsınızsa başlayaq. Elə isə başladık. Mədinə. Ay, heç olmaz toplar, toplar. Gülçin, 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 Gülçin. Dina. Gülçin, Medine, Gülçin, Medine. Bura. Medine, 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 Med
ise Güneş komandası 5 top, Ay Ulduz komandası ise 0 top geçirdi. Bu da o demektir ki hiçbir komandamızda 100 hal kazanmadı. He uşaqlar, məyus olmuruq, mübahisə etmirik və gülə-gülə sevinə-sevinə keçid alırıq 4-cü oyunumuza. Aha, sona qalan iştirakçılarımız buyursun buraya. Sən və sən. Aha, beləliklə 4-cü oyunumuz basketboldur. Gəlin basketbol sevətlərimizə yaxınlaşaq. Bu basketbol səbəti və sizin işiniz həmin basketbol səbətindən top keçirmək. Nə qədər çox top keçirsəniz, bir o qədər də xal qazanacaqsınız. Çünki bir top 10 xaldır. Başa düşdünüz? Oyunu bir-bir yerinə yetirəcəksiniz. Hər ikiniz də burada durub, bir-birinizi gözləyə-gözləyə top keçirməlisiniz. Aydındır. Elə siz keçin buraya. Hazır olun. Başladık. Basketbol oyununda Ay Ulduz komandası basketbol səbətindən 10 top keçirdi. Bu da o deməkdir ki, 100 xal qazandınız. Təbrik edirəm dostlar. Az da xal deyil, 100 xal. Uşaqlar, gəlin yanına hamınız. Hə uşaqlar, deyin görüm, gününüz necə keçdi? Yaxşı. Əyləndiniz? Bəli. Ancaq təəssüf ki, artıq oyunlarımız bitdi. Sağollaşmalıyıq. Ancaq nə sağollaşması? Axı, biz hələ həftənin qalibini deməliyik. Sizcə həftənin qalibi kim olacaq? Biz. Bunu bilmək üçün digər xallara da nəzər salaq. Aha, beləliklə... Həftənin qalibi...
130 xal qazanan Ayıldız komandasıdır. Təbrik edirəm dostlar, qalib gəldiniz. Təbrik edirəm dostlar, həftənin qalibi oldunuz, gözəl. Gəlin belə duraq, belə duraq, hər birimizin gözəl işlərimizi çəksinlər. Aha, məyus olmuyor. Gəlin, digər komandamızı təbrik edək. Çünki onlar da bugün 100 xal qazandılar. Təsisləmirik. Baxın, görün nə gözəl, bir-birinizi təbrik edirsiniz. Ax, əla, axı mən hər zaman deyirəm, əsas qazanmaq yox, öyrənməkdir. Təbrik edirəm. Hə, dostlar, siz mənimlə razısınız? Bəli. Əsas odur ki, birlikdə maraqlı vaxt keçirdik və oyunumuzun sonuna gəldik. Artıq ekran başındakı dostlarımızla sağollaşmaq vaxtıdır. İnanıram ki, bugün siz də bizimlə birgə çox əyləndiniz. Gələn həftədə belə maraqlı keçirmək istəyirsinizsə, bizi izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.